Kanalımıza müraciət edən Sahil D Kompaniya MMC-nin icraçı direktoru Adil Ağa Hüseynov bildirir ki, Zöhra Bəliyev, Nazim Hüseynov və başqa şəxslər 2005-ci ildən etibarən şirkətin adından istifadə edərək bina sakinlərindən 1,5 milyon manat həcmində pul vəsaiti mənimsəyiblər. Adil Ağa Hüseynov bununla bağlı dəfələrlə yazılı və şifahi müraciətlər etməsinə baxmayaraq, sözü gedən məbləğin nəyə xərcləndiyi barədə hesabat verilmədiyini deyir. O iddia edir ki, sözü gedən şəxslər elektrik enerjisi ilə bağlı problemlərin həll olunacağı adı ilə vətəndaşlardan imza toplayaraq mənzil mülkiyyətçilərinin müştərək cəmiyyəti altında Xətai 33 şirkətini yaradıblar və bütün bunların baş verməsində köməkçi şəxs Ədliyyə Nazirliyinin İnsan Hüquqları və İctimaiyyətlə Əlaqələr İdarəsinin rəisi Aynur Sabitovadır. Vətəndaş Aynur Sabitovanın bu əməllərə göz yummasına səbəb olaraq atasının həmin binada yaşamasını göstərir. Təfərrüatlar video reportajda. Binanın sakinlərindən Əliyev Zöhrab Sultanoğlu, Hüseynov Nazim Fikrətoğlu və digərləri şirkətin adından istifadə edərək 2015-ci ildən başlayaraq sakinlərdən 1,5 milyon manat həcmində pul vəsaiti toplamışlar. Həmin pul vəsaitlərinin hara xərcləndiyi barədə bu günə qədər də məlumat verməmişlər. Mən dəfələrlə şifahi və yazılı surətdə müraciət etməyimə baxmayaraq, hal-hazıra qədər də demək, bu barədə hesabat vermirlər. Bütün mənim etdiyim şikayətlərə demək, reaksiya olaraq bunlar öz çirkin əməllərini davam etdirmişlər və belə ki, sakinlərdən A4 formatda vərəqlərdə, ağ vərəqlərdə sakinləri aldadaraq güya mənzillərin binaların təhvil verilməsi ilə bağlı olaraq sadələşdirilmiş formada təhvil verilməsi ilə bağlı olaraq möhtərəm prezidentə təşəkkür məktubu yazacaqlar. Və orada olan elektrik enerjisi ilə bağlı problemləri həll edəcəklər. Bu adı altında deməli sakinlərdən saxta imzalar toplayaraq həmin yuxarıda qeyd etdiyim deməli çirkin əməlləri ört-basdır etmək üçün mənzil mülkiyyətçilərinin müştərək cəmiyyəti altında Xətai 33 şirkətini yaratmışlar. Bu şirkətin yaradılmasında deməli, bunların hamısı da çox təəssüf hissi ilə qeyd etmək istəyirəm ki, Ədliyyə Nazirliyinin İnsan Hüquqları və Mətbuatla Əlaqədar İdarəsinin rəisi Sabitova Aynur Zakir qızıdır. Aynur xanımın atası Zakir müəllim deməli, binada yaşayır. Həmin orada bunun vasitəsindən istifadə edərək, bilavasitə bunun köməyi ilə bütün bu qanunsuzluqlar baş verir və həmin saxta sənədlər əsasında yuxarıda qeyd etdiyim Xətai 33 şirkəti qeydiyyatdan keçir. Mən dəfələrlə müraciət etməyimə baxmayaraq bu qanunsuzluqların qarşısını alan yoxdur. Heç kim buna heç bir reaksiya vermir. Məktub göndərməkdən, telegram vurmaqdan mən artıq yorulmuşam, bilmirəm. Bunun üçün də mən bu mətbuata çıxmaqda məqsədim ondan ibarətdir ki, ölkə başçımızı, möhtərəm prezidentimizi bu qanunsuzluqların aradan qaldırılması üçün göstəriş verməsini arzu edirəm. Belə ki, bu günə qədər də öz mövqeyindən istifadə eləyərək, hətta orada başqasının adına olan 700 kvadrat metr qeyri-yaşayış sahəsində Aynur Sabitovanın köməkli ilə Nərmanov rayon məhkəməsində bizim təqdim etdiyimiz heç bir dəlil sübutu nəzərə almadan qeyri-qanuni qətnamə çıxarmış və biz bu qətnamədən apellyasiya şikayəti vermişik. Odur ki, səlahiyyətli şəxslərdən xahiş edirəm, Ədliyyə Nazirliyindən, Baş Prokurorluqdan və möhtərəm prezidentimizin qeyd etdiyi kimi məmurların öz səlahiyyətlərinin aşmasının qarşısı alınsın, bu şirkətin haqqı tam tanınsın. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.